Çəmənin şehinə batmamsan sən, dağların qədrini hardan bilərsən? Sən kəhliyin söylə, kəkilin görmüsən, sən əliyin söylə, səkilin görmüsən, uzaq başı dağın şəkilin görmüsən, dağların qədrini hardan bilərsən? Bilirsənmi nədir qoyun qulağı, nədir qaz ayağı, dəvə qulağı, nə yemlik yemsən, nə quz qulağı, dağların qədrini hardan bilərsən? Hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Hər vaxtınız xeyir olsun, mənim əzizlərim, mənim həmvətənlərim. Gəlimli, yedimli, sonucu, ölümlü dünyamızın bax beləcə bir bəxtəvər günündə, bax beləcə bir xoşbaxt günündə, 21-ci əsrin 17-ci ilinin 11-ci ayının 21-ci günündə, miladi tarixlə 2017-ci il noyabr ayının 21-də, Müsəlman tarixi ilə, İslam tarixi ilə, Hicri qəməri tarixi ilə 1439-cu il, 3-cü ay, Rəbiul əvvəl ayının ikisində yenə də uzaq yolu yaxın eləyib, ustadımız Məmməd Aslan demişkən, dərələrin dəli qıcovundan, təpələrin yel döyənindən, qara qar yağan arxalı dağlarımızın quş qona bilməyən zirvələrindən, burun-burun qar gələn kədihlərindən, lopa-lopa yağış, dolu gələn haçalarından keçərək, büllur bulaqlarından, durna gözlü bulaqlarından keçərək, sizlərlə yeni bir görüşə gəldim, sevgili həmvətənlərim. Gəldim ki, zaman-zaman yığıb topladığım, sənə dəftər elədiyim əvvəlsiz folklor incilərindən bir qismini də bugün sizin qulluğunuza getirdim, sevgili həmvətənlərim. Bu payız günündə istədim ki, bir payız tonqalı çatıb, o tonqalın istisində azacıq da olsa, əgər bacara bilsəm, sizləri isidə bilim. Çoxlu sayda mənə zənglər gəlib, sosial şəbəkələrdə bizimlə əlaqə yaratmaq istəyənlər var, bizləri öz məclislərinə dəvət eləmək istəyənlər var. Hər birisinə təşəkkür edirəm, minnətdarlıq edirəm. Bir qədər sonra mən bu barədə geniş danışacağam, amma xüsusi olaraq bir soydaşımız haqqında qeyd eləmək istəyirəm. Qiymətli oğlandı, gözəl oğlandı, elini, obasını sevən oğlandı, vətənini, xalqını, valideynlərini, sənəti, sənətkarları sevən bir oğlandır. O oğlanın adı Vüqardır, Vüqar Bərdəli. Mən fürsətdən istifadə edib Vüqar qardaşımıza, onun bir gözəl qardaşı var, Zülfüqar qardaşımıza salamlar göndərirəm. Onların anaları Rəfiqə ananın əllərindən öpürəm və ona təşəkkür edirəm ki, belə oğullar Azərbaycanımıza bəxş eləyiblər. Eləcə də fürsətdən istifadə edib Azərbaycanımızın böyük sənətkarı, ustad sənətkarımız, mənim böyük qardaşım Rəmişin sənətinin davamçılarından biri olan Rafiq Musağıyıqı salamlayıram. Və inşallah güman edirəm ki, bu yaxınlarda yəqin ki, Rafiqi də öz verilişimizə dəvət eləyəcəyik, mənim əzizlərim. Verilişimizin bax elə bu vədəsində, sevgili həmvətənlərim, istəyirəm ki, Rafiqə anaya həsr elədiyim bir şeiri cəmi analarımızın ünvanına ünvanlayayım, mənim əzizlərim. Arzumdur analar qocalmasınlar, arzumdur analar qocalmasınlar, analar yerinə mən qocalaydım. Dünyanın qəmini valla çəkərəm. Analar yerinə mən qocalaydım. Ömür boyu gülən görüm, şən görüm. Başı üstə duman, nə də çən görüm. İstəmərəm saçlarında dən görüm. İstəmərəm saçlarında dən görüm. Analar yerinə mən qocalaydım. Şahlıq istəsələr, fərman olun mən. Əlac istəsələr, dərman olun mən. Cəmi analara qurban olun mən. Cəmi analara qurban olun mən. Analar yerinə mən qocalaydım. Arzumdur, analar qocalmasınlar. Analar yerinə mən qocalaydım. Bilirsiniz, analarımız namaz qılanda, əllərin göylərə qaldıranda nə istəyirlər, nə arzu eləyirlər, bilməmiş olmazsınız. Bir daha yadınıza salıram. Bir daha xatırladıram, sevgili həmvətənlərim. Analar namaz üstə əl açıb göyə, Allaha yalvarar, ya Rəbbim, deyə. Səni xəlq eləyən bu yeri, göyü, candan şirin olar bala, ay Allah. Sən mənim ömrümdən kəsif, balamın ömrünə cala, ay Allah. Deyirəm ilahi, arzuya bir bax, istəyə bir bax.
Gör bir neler keçir ana qəlbindən. Dünyada hədiyə çox görmüşəm mən, amma ömürdən hədiyə görməmişəm. Belə rəvayət edirlər ki, bir gün Məhəmməd Peyğəmbərdən soruşurlar ki, ya Peyğəmbər, bəs nə əcəb heç Peyğəmbərlərdən qadın yoxdur? Peyğəmbərimiz sual verənin naşı olduğunu görüb, bax, beləcə söyləmiş sevgili vətənlərim. Demiş ki, Peyğəmbər özü ana bətnindən dünyaya gəldiyi üçün analar özləri Peyğəmbər sanılar mənim əzizlərim. Analar haqqında çoxlu el deyimlərimiz var, çoxlu atalar sözlərimiz var. Onlardan bir neçəsini qulluğunuza yetirirəm. Deyir ki, ana kimi yar olmaz, vətən kimi diyar. Elimiz də var olsun, vətənimiz də var olsun, hörmətli televiziya tamaşaçıları. Elimiz də babamıza deyərlər ki, ana evin dirəyidir. Evinizin dirəyi uzun ömürlü olsun, möhkəm olsun inşallah. Ana qəlbinə toxunanın evinə od düşər, yeri gör olar, istəyilən vətənlərim. Arzu edirəm ki, eviniz abad olsun, yeriniz cənnətli olsun inşallah. Hə, bir də bizim ellərdə deyərlər ki, ana gözlərinə əyri baxanın gözləri görsə də bəxti kör olar. Hə, arzu edirəm ki, bəxtimiz açıq olsun. Bugünkü verilişimizdə olan ilk çıxışımı belə bir el bayatısından yekunlaşdırırım. Sevgili həmvətənlərim, deyirəm ki, əzim qızaranda, dan yeri qızaranda, analar cavanlaşar, oğluna qız alanda. Duyğular işığında verilişinin baş sponsoru yenicə təmirdən çıxmış Sumqayıt şəhərində fəaliyyət göstərən, barmaqla göstərilən, halallığı ilə adsan sahibi olan Esmira Şadlıq evidir. Xayşərimsə Məhəmməd, Esmira Şadlıq evində toy mənsiz ola bilməz. Mən də burada varam. Böyük sənətkarımız Zahid Qubatlının rəhbərlik elədiyi instrumental ansambl, eləcə də Sumqayıtda ad sanı olan Vəzifə xanım Qubatlı, gözəl söz ustadı Məhəmməd Nuşirəvanoğlu hər zaman sizin qulluğunuzdadır. Güman edirəm ki, ünvanı deməyə ehtiyac yoxdur, amma bir daha xatırladıram. Sumqayıt şəhəri, Kimyaçılar qəsəbəsi, Səməd Vurğun küçəsi, 22. Telefon nömrələrini də xatırladıram. 070-741-39-39 051-741-39-39 və 055-216-34-88 Yolunuzu gözləyirik, buyurub gələ bilərsiniz. Bugünkü ilə verilişimizdə ilk musiqi nömrəsini Zahid Qubatlı yerinə yetirsin, gözəl bir musiqi ifa eləsin. İnşallah bir qədər sonra ona söz verəcəyəm. Amma qeyd edeyim ki, Zahid müəllimin adından, eləcə də öz adımdan Azərbaycanımızın çox qiymətli olanları Sankt-Peterburq şəhərində yaşayan Əli Salmanovu salamlayırıq. Zahid müəllim də, mən də salamlayıram. Bu yaxınlarda inşallah övladının toyu olacaqdır. İnşallah qismət olar görüşərik. Sankt-Peterburq şəhərində yaşayıb Azərbaycanımızın bayrağını həmişə ucalarda qaldıran çox qeyrətli elə oğlumuz Vaqif Məmşov biz salamlayırıq. Zahid müəllim də salamlayır, mən də salamlayıram. Moskvada mobil qardaşımızı, mobil müəllimi biz salamlayırıq. Onun da övladını toyulacaq. Bərbaşdan həm Zahid müəllimin adından, həm də öz adından təbrik edirəm. Eləcə də İrkutskuda bizim bir el oğlumuz var. Bizim həm yerlimizdir. Çox gözəl oğlandı, qiymətli oğlandı. Söhbət Səfa müəllimlə gedir. Onun da İrkutskuda, yaxud ola bizim Bakıda bəlkə övladının toyu oldu. Biz də Eli Bərbaşdan qardaşımızı təbrik edirik. Və Moskvada Əfqan müəllim, Seyid İlyas, eləcə də valla o qədərdir ki, heç adam bilmir ki, hansın desin. Hər birini salamlayıram, hər birinin balalarına, bax, beləcə gözəl məclislər arzuluruq, gözəl gecələr diləyirik, toy məclislər arzuluruq. İndi isə böyük məmnuniyyətlə Zahid müəllimin ifasında gözəl bir musiqi nömrəsi eşitmək istəyirəm. Thank you.
Hörmətli televiziya tamaşaçıları, indi isə qonaqlarımızı sizlərə təqdim edirəm. Elə bu başdan başlayaq. Vəsilə xanım Quliyeva. Xan qızı Natəvan adına mükafatın laureatı. Kəsirəmizi o tərəfə. Balaca olmağına baxmayın. Dağdan böyük ürəyi var, sevgili həmvətənlərim. Hələ 5-ci sinifdə oxuyur. Amma siz oxumağına baxın, mənim əzizlərim. Səkinə xanım Qasımova. Və bir gözəl müğənnimiz də var, gözəl xanəndədir. Muğan Tərtərli. Vəsilə xanım, sizdən başlayaq. Xanki müəllim, sizin bu gözəl verilişinizə, sizə və bizi dinləyənlərə öz dərin təşəkkürlərimizi bildiririk. Mən bu verilişə uğurlar arzu edirəm. Thank you.
Və keçid eləyirəm bizim balamıza. Axşamınız xeyir olsun deyirəm. Çox sağ ol, mən balam. Sən hansı məktəbdə oxuyursan? Mən orta məktəb 5 nömrəli tam orta məktəbdə oxuyuram. Musiqi məktəbində isə Xırdalan şəhər uşaq musiqi məktəbində oxuyuram. Aha. Müəllimin kimdir? Qasım, hörmətli Qasım Əliyev. Ha, gözəl tanıyıram, gözəl sənətkardır, gözəl müəllimdir. Mən sizin kollektivinizi təbrik edirəm. Hörmətli televiziya tamaşaçıları, mən çox arzulayardım ki, elə Səkinə balamızın ifasında hər adamın müraciət elə bilmədiyi gözəl bir musiqi nömrəsi. Heyr, atadan başlayaq bu dəfə. Ah!
Bahar İşığında verilişinin baş sponsoru yenicə təmirdən çıxmış Sumqayıt şəhərində fəaliyyət göstərən, barmağla göstərilən, halallığı ilə adsan sahibi olan Esmira Şadlıq evidir. Məhəmməd, Esmirə Şadlıq evində toy mənsiz ola bilməz. Mən də burada varam. Böyük sənətkarımız Zahid Qubatlının rəhbərlik elədiyi instrumental ansambl, eləcə də Sumqayıtda ad sanı olan Vəzifə xanım Qubatlı, gözəl söz ustadı Məhəmməd Nuşirəvanoğlu hər zaman sizin qulluğunuzdadır. Güman edirəm ki, ünvanı deməyə ehtiyac yoxdur, amma bir daha xatırladıram. Sumqayıt şəhəri, Kimyaçılar qəsəbəsi, Səməd Vurğun küçəsi, 22. Telefon nömrələrini də xatırladıram. 070-741-39-39 051-741-39-39 və 055-216-34-88 Yolunuzu gözləyirik, buyurub gələ bilərsiniz. Sevgili həmvətənlərim, yeri gəlmişkən qeyd edeyim ki, bizim müğənnilərimizi Azərbaycanımızın virtuos sənətkarı Zahid Qubatlının rəhbərliyi elədiyi instrumental ansambl müşahidə edir. Gözəl bir ansambldır, gördünüz. Zahid müəllimdən başqa bu ansamblda Respublikamızın çox sevimli sənətkarları, Respublikamızın fəxri mədəniyyət ikisi İntiqam müəllim Abbasov, eləcə də Milli Konservatoriyanın müəllimi Mərkəz Əliyev iştirak edirlər. Sağ olsunlar. Ansamblın konsertmeisteri isə Vaqif Rəhimzadədir. İndi isə keçid edirəm növbəti müğənnimizə, Muğan Tərtərli. Muğan, xoş gəlmişsin. Çox sağ ol, Xan Şişim əllim. Mən də bir gözəl gündə bütün bizi izləyən tamaşaçıları salamlayıram, bütün Azərbaycan xalqını salamlayıram və fürsətdən istifadə edib, dünənki günü mənim anamın da ad günüydü. Bütün analara can sağlığı, ölənlərə rəhmət, qalanlara can sağlığı deyirəm. Gözəl anamı da təbrik edirəm. Bir defa bilmezdim, aşk gel,
ey gün belə gün hal olacaq. Nə zaman vəsiyyət mümkün olacaq, aydan, aydan, yazın gəcəyirəm. Gözəl müğənnimiz Vəsilə xanımın ifasında ikinci bir musiqi nömrəsini eşitmək istəyirəm. Müzik
aşıkları gönçediler. Ne için yıkırsam bu şu yüreği? Ne için yıkırsam bu şu yüreği? Kalbimin çeşmesi çağlar sanki yar yar yar. Verilişinin baş sponsoru yenicə təmirdən çıxmış Sumqayıt şəhərində fəaliyyət göstərən, barmağla göstərilən, halallığı ilə adsan sahibi olan Esmira Şadlıq evidir. Xayşəmsə Məhəmməd, Esmira Şadlıq evində toy
mənsiz ola bilməz. Mən də burada varam. Böyük sənətkarımız Zahid Qubatlının rəhbərlik elədiyi instrumental ansambl, eləcə də Sumqayıtda ad sanı olan Vəzifə xanım Qubatlı, gözəl söz ustadı Məhəmməd Nuşirəvan oğlu hər zaman sizin qulluğunuzdadır. Güman edirəm ki, ünvanı deməyə ehtiyac yoxdur, amma bir daha xatırladıram. Sumqayıt şəhəri, Kimyaçılar qəsəbəsi, Səməd Vurğun küçəsi, 22. Telefon nömrələrini də xatırladıram. 070-741-39-39 051-741-39-39 və 055-216-34-88 Yolunuzu gözləyirik, buyurub gələ bilərsiniz.
bugünkü verilişimizi kifayət qədər məşhur olan, məndən hər gün zəng eləyib xahiş eləyirlər, dağların qədrini hardan biləsin, şeiri ilə yekunlaşdırırım. Bu yaxınların söhbətidir. Yuxuda gördüm ki, dağa getmişəm. Oradan düz bir topa üzəri yığdım. Gözümü açmağa imkan vermədi, bir dolu başladı, tələsi yığdım. Oradan düz bir topa üzəri yığdım. Əlik naz elədi, göz etdi kəhlik, baxdım ki, dumandan görünmür gədik, bir acı it burnu, bir acı yemlik, qaydan başı da əvvəli yığdım. Oradan düz bir topa üzəri yığdım. Özünü incitmə, xan kişi, yetər, bir az da yığarsan o bir səfər, bir azca kək otu, bir az qan təpər, hərəsindən bir az bir çimdi yığdım, oradan düz bir topa üzəri yığdım. Baxa, yığdığım üzərikdən də, sevgili həmvətənlərim, yığdığım üzərikdən də bir dəstə yığıb, cəm qeyrəti olanların ünvanına ünvanlayıram. Qoy əmən üzəriklər çırtlasın, yaman gözlərdə qurtasın inşallah. Mənə çox da söz deyirlər ki, ay xan kişi müəllim, bu dağlardan nə çox deyirsən, aya, bu dağlardan nə çox yazırsan. Bax, beləcə cavab verirəm, sevgili həmvətənlərim, deyirəm ki, dağdan çox yazsan, deyən el oğlu, dağların qədrini hardan bilərsən? Çəmənin şeyhinə batmamsan sən, dağların qədrini hardan bilərsən? Sən kəhliyin söylə, kəkilin görümsən, sən əliyin söylə, səkilin görümsən, uzaq başı, dağın şəklin görmüsən, uzaq başı dağın şəklin görmüsən, dağların qədrini hardan bilərsən? Bilirsən mi, nədir qoyun qulağı, nədir qaz ayağı, dəvə qulağı, nə yemlik yemsən, nə quz qulağı? Dağların qədrini hardan bilərsən? Azmısan mı sən dağlarda de yolu, döyübmü başına qar, yağış, dolu, üstünü cırıbmı böyürkən kolu, üstünü cırıbmı böyürkən kolu? Dağların qədrini hardan bilərsən? Bəlkə də bilmirsən nədir baldırğan, nədir keçi qıran, ya dana qıran, nədir dil qanadan, gəlin alladan? Dağların qədrini hardan bilərsən? Düşmüsən mi sən dağlarda deyət selə, görmüsən düşəndə təliyə dələ, incimə sözümdən incimə lələ, dağların qədrini hardan bilərsən? Məclis qurubsan mı bulaq başında, çəməndə yatmısan papaq başında, gecə uzanmısan çardaq başında? Dağların qədrini hardan bilərsən? Yaman bir cürəsən, laf bir təhərsən, baxışın ögeydi, yaman zəhərsən, baxıb xan kişiyə biz-biz gülərsən, baxıb xan kişiyə biz-biz gülərsən, dağların qədrini hardan bilərsən? Dağların qədrini hardan bilərsən? Həstəhlən vətənlərim, dağların qədrini hər adam bilə bilməz. Dağ qədri bilənlərin qadasını alım arzu görürəm. Varzu eləyirəm sizlərə inşallah tezliklə o dağlarımıza qonaq dəvət edin inşallah. Bax belə bu arzu ilə də, bu istəklə də, ulu göyçəmizdə, dərələ yazımızdə, doğma Qarabağımızda və mənim ana yurdum Zəngəzurumuzda görüşmək arzusu ilə, istəyi ilə sizlərlə sağollaşıram. Sağ olun, salamat qalın, gecəniz xeyirə qalsın.